onu menden yaxşı kim bacarır. Siz Unitalk'a bakırsınız. Bugün bizim konağımız yazıcı Keramet Böytün. Benden başka alkışlarım. Sizi geldi elə Elmlər Akademiyasının qabağından götürdük buradan. Elə bak, hava da biraz soyuqdu. Gəlirdiniz burada, siz kitab satırdınız düzdü. Bəli. Yani vergiden gelen olur mu, polislerden yaxınlaşan olur mu ki, siz niye kardeş burada kitab satırsınız, olmaz bu. Olur böyle şeyler. Valla səmimi deyim, yəni bu ölkədə mənim vergiyə, polisə verəcəyim suallar daha çoxdur, nəinki onların mənə. Yəni, mən tutaq ki, öz kitablarımı satıram da küçədə. Bu dəfələrlə demişəm, mənim küçədə kitab satmağım mənim uğurum ola bilər, amma ədəbiyyatın faciəsidir ki, bu çarəsizlikdən, əlaçsızlıqdan kitab almaq və kitab satmaq mədəniyyətinin olmadığı bir ölkədə bir cavan bir yazıcı küçədə kitabların satır. Sən gəlib vergi filan bəsməkan sənə bu sözləri deyirsə, təbii ki, yazısının da deməyə söz olacaq ki, ölkənin xalqının milyonlarını, milyardları uğrayanlarını gedib vergi tələb eləyə bilmirsiniz, gəlib küçədə kitab satan bir yazıcıdan tələb eləyirsiniz. Bunun uzaq başı məni cərmə eləyəcəklər, eləsinlər cərmə, cərmə eləsinlər. Bunun hansı cəzası da varsa razıyam bu cəzaya. Belə səs oldu ki. Mənim də lotluğum bundan ibarətdir. Dünəndən bəri sosial şəbəkələrdə bir şəhid anasının fəryadından söhbət gedir. Hər kəs buna münasibət bildirir. Bu müharibə dövründən sonra bu şəhidlərə, qazilərə bu məsuliyyətsizlik yanaşma mı deyim, yoxsa nə deyim tam olaraq bilmirəm olmadığını. Yəni elə bir onlara ciddi yanaşmırlar mı dövlət qurumları tərəfindən və yaxud veylaxır və hətta insanlar tərəfindən də bəzən olur ki, laqeyd yanaşmalar olur həmin insanlar. Amma müharibə dövründə biz o insanları qəhrəman eləmişdik hamısını. Bu nədən irəli gəlir sizcə? Biz insan psixologiyası da bu həmişə belə olur, belə də olacaq. Məsələn, insanın əslində yəni yaddaş problemi var. Hisslər, emosiyalar coşur, şəhidlər ölməz, vətən bölünməz. Buna mən ümumilikdə insan özünə aşı deyil, amma kütlənin tırkası deyirəm. Kütlənin tırkası. Amma dəfələrlə də məsələn mən elə müharibədən qabaqda müharibə gedə-gedə də yazmışdım ki, valla yəni biz bu torpaqlarımızı işğaldan azad eləyəcəyim mən inanıram. Amma o gedib ağzını büzüb, əyəndə birinə əyri qoyan qızlar orada gedib selfie eləyəcək ki, aa, bu Şuşada dağ qəbələdə də var da, biz bu dağ qəbələdə də var da, Şamaxıda. Bunun mahiyyətini bilməyəcəklər. Bizim əslində yəni mənəvi bütövlüyümüzdür bizim. İndi eyni zamanda da bu şəhidlərə münasibət. Yəni belə olmalıydı, bunu gözləyirdik. Hələ bu nədir, bundan da betər olacaq. Bundan da betər olacaq şəhid və şəhid ailələrinə münasibət. Mən eşitdim prezidentin şəhid və qazi ailələrinə ev mənzillərlə təmir edilməsinə bağlı bir sərəncamı olub səhv eləmirəm. Bu alqışlanası bir haldır, alqışlanası bir haldır. Amma məsələn yazmışdım da bu yax ana öz daxmada, uçuq sökük bir evdə bir bala böyüdür. Bu evin 100% həmişə yağış damıb o bağlı. Evdən. Suyun içində bir bala böyüdür. Nəmişliyin içində bir bala böyüdür. Bunu gətirib əsgər yola salıb. Vətən uğrunda gedib, torpaqlarımızın uğrunda canından keçib, şəhid olub. İndi gəldim bunu elə bir yerdə dəfin eləyiblər ki, bunun qəbrindən də su damır. Qəbrindən də su damır. Bunun bir çox olmasa, bunun meydinin bir rahat yatacağı, uyuyacağı, rahat çürüyəcəyi bir
2 metr bir yer yoxdur mu bu vətəndə? Mənim üçün, yəni insan dünyasını dəyişəndən sonra, yəni şəxsən mən özümə aiddir. Məni sən apar harda bastırsan, yemirsən, apar quşlara verirsən. Bunun heç bir dəxli yoxdur. Amma o ana üçün bu bir təsəllidir axı. Və ona ana üçün bir bu bir təsəllidir. Mən dəfələrlə demişəm ki, Azərbaycan xalqını iki fikir ətrafında birləşdir. Nəinki Azərbaycan xalqı, nə Azərbaycanda iki adamı bir fikir ətrafında birləşdirmək mümkün deyil. 5 metr yol gedirlər. Nə biri ateist çıxır, biri dindar, biri kosmopolit çıxır, biri millətçi, biri nə bilim müasir dünyəvi təfəkkür daşıyıcısı çıxır, biri mentalitet. Amma bizim bir millət xalqı olaraq, yəni ümumilikdə götürəndə bir Qarabağ probleminin ətrafında biz bir rəşə bilirdik də. Məsələn, deyirdik ki, Qarabağ deyəndə ateisti də, dindarı da, millətçisi də, qeyri-millətçisi də, nəmin nə, hamı onun ətrafında birləşir. Amma indi bir, bu problem belə yekunlaşdı. Düzü, mən heç, yəni problem, yenə heç olmasa əvvəl Qarabağ dərdimiz var deyə bilirdik. İndi bilmirəm, bu dərdimiz yenə var, yoxsa bu qutardı. Başqa dərd. Bunu necə yekunlaşdırdılar mı bu Qarabağ? Mən hələ də çatmıyor da, bilmirəm, bu aldıq, yoxsa almadıq. Yəni tövbə tam bu problemin həllinə gedir. Bu ayrı bir söhbətim yoxsa. Amma bugün bizim insanların, cəmiyyətin yeganə, yəni bir fikir ətrafında birləşəcəyi, ətrafında o fikirləşəcəyi, birləşəcəyi bir fikir var. O da şəhid və qazi ailələrinə münasibətdir. Bax, biz orada birləşə bilərik, o fikrin ətrafında. İndi, məsələ söhbət nədən gedir? Söhbət ondan gedir ki, bu novarçılardan bu feministlər adını da çəkmirəm heç. Deyir ki, müharibəyə yox deyir. Müharibə döyüş gedə-gedə, nə bilim, çıxıb bu, yəni, ümumən cəmiyyətin fikrinə qarşı çıxıb. Sonra bu da müharibəyə yox dediyinə görə gedib bunun hansısa rayonda anasını narahat eləyən sözlər deyiblər. Bu da Facebookda bunun anasını narahat eləyənlərə var yox qalmayıb, söyüşün biri bir qəpikdir, söyüb həmin adı. Deyirəm ki, ay xanım, bax, anana iki kəlmə söz deyiblər, özünü burada öldürürsən. Cəmatın anası, bacısı zorlanıb, işğal altında qalan torpağı, eli, obası, evi talanıb. Və bunlar nə edəsinlər? Yəni, mümkün deyil də, instik olaraq, yəni sənin torpağını, vətənini işğal eləyən bir adama qarşı səndə bir müqavimət hissi olur. Müqavimət hissi olmalıdır. Məsələn, bir adam sən özünü müdafiə eləyirsən, müharibə Azərbaycan ərazisində gedir. Sən öz torpaqlarını işğal altında. Mən bu deyirlərə, bu Azərbaycan Ermənistanı uddu müharibədə. Deyir, bu fikri mən düzgün yəni, qəbul eləmirəm. Nə mənada ki, biz gedib Ermənistan ərazisində müharibə eləsək və ondan torpaq alsaq, bu udmaq sayılır ki, biz uddu. Biz öz yerimizdə, öz ərazimizdəki olan teröristləri buradan təmizləyirik. Yəni, bu udmaq, qələbə qazanmaq, teröristləri qırıq. Biz sərhədlərimizi bərpa elədik, ondan sonra biz gedib ta ki, əlavə ərazilər bulan işğal edirik. Biz burada udduq. Bu, yəni, mənada deyirəm ki, o fikirlə... İndi biz Qarabağ müharibəsində deyək ki, udduq. İndi gəlik təhsil məsələsinə. Deməli, bir ildir ki, pandemi yaşarıq. Onlayn dərslər, hətta sosial şəbəkələrdə baxıram ki, müəllimlərin səs yazısı, videoları, qışqırıqları, nə bilim, belə doğru şeylər var ki, bunlar adam baxırsan pis olur. Onsuz da bizim ölkəmizdə təhsil sistemi zəif idi, demək olar ki, yox idi. İndi gətirdilər, çıxartdılar bu onlayn tədrisi. Səncə bunun fəsadları gələcəkdə bizə nə göstərəcək, nə olacaq bu? Valla bunun fəsadları, Ən azından bir valideyə kimi münasibət bildirə bilərsiniz. Bu siz necədir? Biz bugün, nəyin cəzasını çəkirik? 20 il, 30 il bundan qabaqca o təhsildə olan problemlərin cəzasını çəkirik də biz. Bəli, boşluqların cəzasını çəkirik də. Məsələn, 20 il, 30 il bundan sonra da bunun bugünkü o problemi uşaqlar, bala, övladlarımız məktəbə gedir. Onun cəzasını da onda çəkəcək də. Bilirsiniz, ümumiyyətlə təhsil elə bir şeydir ki, birinci, yəni növbədə dayanan bir məsələdir. Məsələn, mənim üçün insan doğulur, bu hələ bu insanın yaranması deyil. İnsan oxuduğu kitablarla, elmi ilə, biliyi ilə, dinlədiyi musiqilərlə, mahnılarla bununla özünü yaradır. Əgər özünü yarada bilmirsə, demək o hələ insan deyil. O burundur, qulaqdır, əldir, əyaqdır. Yəni insan zapsasıdır, insan deyil. Və
Ve təhsildə insan yaradır, insanı formalaşdırır. Ve bizim bu təhsil sistemi ilə, bu, yani onsuz da bu universitet auditoriyalarında keçən dərslərdən biz, yani bunların səviyyəsi bizə bəlli idi da. Hələ pandemiya dövründə də keçib online dərslər, ümumiyyətlə onunla bərbad. Yəni sən bununla nə yaradacaqsan, hansı insan kapitalını yaradacaqsan, gələcəkdə hansı, sən məsələn bizdə tez-tez, məsələn, çox qəribədir və bu dəhşətli bir şeydir, biz gülürük buna. Məsələn, öz səhiyyəmizə inanmırıq, dərhal Avropaya xəstəxanalarına qaçır. İnanmamaqda haqlıyıqdır. Halbuki Avropaya əxlaqsız deyirik. Oradakı qadınlar, məsələn, deyirik ki, oradakı qadın istədiyi kişi ilə yatır, istədiyi kişi ilə durur. Özümüz xəstələndə gedib istədiyi kişi ilə yatan, istədiyi kişi ilə duran qadının bıçağının altına yatırıq ki, bizi əməliyyat edir. Və eyni zamanda biz Avropanı tutaq ki, öz təhsilimizi, məsələn, tez-tez danışırlar bir insanın üstün xüsusiyyəti kimi o Avropada, xaricdə təhsilini deyirlər ki, plan kəs xaricdə təhsil alır. Və bunu, yəni, yaxşı bir xüsusiyyət kimi öndə çəkirlər bu xüsusiyyəti. Və öz təhsilimiz, mən belə düşünürəm ki, ümumiyyətlə cəmiyyəti rahat şəkildə idarə eləmək üçün, idarəçilik üsuluna çevirir Azərbaycan. Təhsilin kodunu alırsan, savadsız bir kütlə yetişir, cəmiyyət yetişir, idarə oluna bilən bir kütlə yetişir. Məsələn, sən də onu idarə edirsən. Sənə lazımdır, təhsilin kodunu verəsən, cəmaat oxuya, savadlı elin, hamı öz haqqın hüququn bilə, tələb eləyə. Məsələn, mən bir dəfə yazmışdım da, bacım aparıb övladını məktəbə qoyub. Deyirəm ki, bacı, sən niyə, məsələn, uşağı aparıb, məhz o müəllimənin sinifinə qoydun? Deyir, yaxşı deyir, başı aşağı bir müəllimə idi ona görə. Topkir ver, ha. Yəni, bu, öz bacım da, yəni Azərbaycan xalqının nümayəndəsi idi. Əksəriyyətimiz, anamız, bacımız elə bağlıdadır da. Yəni, bu adam, məsələn, maraqlanmayıb ki, bu, yaxşı müəllimdir, uşaq savadlı müəllimdir, bir dənə baş aşağıdır. Yəni, deyir, özdə hicab taxır. Ona görə apar uşağı qoyurlar. Bax, bu hansı düşüncə, bu sabahsızlığın gəldiyi şeydir da, nəticədir. Və cəmiyyətdə milyonlarla bağlı adamlar var. Sən bunlarla nə demokratiya qura, demokratik cəmiyyət quracaqsan, nə bunlara azad fikir başa salacaq, deyin. Bunlar qanunların diktaturasına dözə bilməzdir, mümkün deyil. Azərbaycanda doğrudan yəni, həqiqi, hüquqi bir cəmiyyət qurulsa, demokratik bir cəmiyyət qurulsa, cəmaat özü ona etiraz edir. Çünki öyrəşməyib, bu gedib, nətər yəni, həqiqi bir demokratik, azad bir cəmiyyət qurulsa, nə qədər adamlar müəllim işləməyə layiq deyil. Bunların hamısı çıxmalıdır. Və yaxud nə qədər adamlar gedib, həqiqətən imtihan verib, nə direktoruğa, nə müəllimliyə keçə bilmiş. Bunlar təmizlənməlidir. Və gör cəmiyyət altüst olaraq demokratik bir mühit yaratsan burada, azad. Ədalətli bir sistem yaradırsan, cəmiyyət altüstü olar. Nə qədər adam işin rüşvətlə aşırır, istər gömrükdə, istər nə bilim, məktəbdə, istər universitetdə, istər orada, burada. Yaxşı, ged onda sən adicə bir dən Bakı Dövlət Universitetində həqiqi, ədalətli bir imtihan keçir. Kimin qiyməti nədir onu da yaz, rüşvətsiz, plansız, bəs məkansız. Gör nə qədər tələbə çöldə qalmalıdır, məntiqlə. Bu qədər tələbən çöldə... O, belə bir söz var da, deyirlər ki, şairlər xalqın yaxşısından adamlardan biri olmalıdır. Mən belə başa düşürəm ki, sən xalqın ümumi intellekt səviyyəsindən çox narazısın. Xalqı, mən şair deyiləm, yenə təkrar edirəm. Yazıcı. Yəni, romanlar, hekayələr, bunu yazıcı. Əlbəttə, məsələn, mən Azərbaycan xalqının kodlarını bilirəm. Xalqımın kodlarını bilirəm. Bilirəm ki, bu xalqa hansı cümlələrlə təsir eləmək mümkündür. Bilirəm bunu yuxudan oyadan hansı cümlələr. Yoxsa bilirəm buna laylaya hansı cümlələrlə salmaq olar. Yəni, bunlar, məsələn, bir dənə bir erməni meydidir, tutaqçıda bir dəfə yazmışdım, qoyursan ortaya, ilkin vaxtda hamı söhür o meydi. Sonra o meydin cibindən bir dənə bir məktub çıxardırsan, Yerevan Dövlət Universitetində sevdiyi bir qız buna məktub yazır. O məktubu da elə təsiri cümlələrlə yazaram, hamı deyər, ay da yazıb, o niyə öldü. Təzədən meydin cibindən bir dənə tutaqçıda, məsələn, prezervativ çıxardıram bir dənə. Hamı başlayar təzədən söyməyə ki, alçaq, gör, o qıza xəyanət edirmiş, neymişlər. Təzədən bir dənə fakt çıxardaram cibindən ki, məlum olur ki, prezervativ onun cibinə qoyurlarmış. Təzədən meydə yazıqları gəl. Sən kodlarını bilirəm, cəmiyyət, xalq. Və sənin hansı təsir imkanları bilirəm, o cürdə. Və yazıcı da, Azərbaycanda
50 il Azərbaycanda yaşayıb hələ öz xalqının kodlarını bilməyən adamlar var, yaxşılar. Amma mən tutaq ki, aparıb mən indi qoysan İspan cəmiyyətinin içinə, mən İspan cəmiyyətinin kodlarını bilmirəm axı. Onlar məsələn bir meyit qoysan ortaya, heç bax məsələn nə heç bilmirsən axı necə təsir eləyəcəksən bunlara. Amma bir 10 il İspan cəmiyyətində yaşamalıyam ki, onların kodlarını bilə. Azərbaycan. Məsələn, Azərbaycan dəyərləri ilə Avropa dəyərləri, yəni tamamilə, yəni yerlə göy qədər fərqlənən bir şeydir. Məsələn, adam bu gün nə qədər absurd düşürür. Deyir Avropanın yaxşı xüsusiyyətini götürdü, pisi götürdü. Da guaçı. Da Avropa o qədər ağılsızdır ki, o pisləri ləğv eləyə bilmir. Yəni gör nə qədər absurd bir fikirdir. Nəsə, mənlə nə mənada? Bir dənə bir kişi də Azərbaycanda tutaq ki, öz faciəyə batıb, ağlayır, intihar eləmək istəyir, hədələyir, nə olub? Arvadım mənə xəyanət eləyib. Faciədir ha, bunun üçün. Bunu apar faciəsi ilə bir yerdə Avropaya anekdota çevriləcək. Deyəcək, bu başqa qatdır, xəstədir. Yox, əslində Avropa, istənilən dünya, istənilən ölkəsində xəyanət, yəni normal bir şey sayılır. Yox, indi mən fikrimi tamamlayanda siz mənə anlayacaqsınız. Yəni, artıq, yox, normal bir şey sayılmır. Əlbəttə, sən də bu xəyanət eləyib, get, ayrıl, həyatı qur. Qutardı da, əlbəttə. Qutardı, getdi da. Yəni, niyə gedib öldürürsən, niyə özünü öldürürsən? Bundan söhbət gedir. Mən demirəm ki, Avropada xəyanəti normal. Hər insanın öz böyüdüyü mühit formu. İnsanların mühit formalaşdırır da ki, düzdür. Əlbəttə. Azərbaycan dövləti, yəni hakimiyyət istəsə, bircə ilə bu xalqı Mirzə Cəlilin arzuladığı xalq eləyə bilər. Bircə ilə. Mirzə Cəlilin arzuladığı bir xalq eləyə bilər. Elə mənim özümün arzuladığımız intellekt səviyyəsi ilə yüksək səviyyəli intellektual bir xalq eləyə bilər bircə ilə. Məsələn, niyə eləsin? O idarə eləyə bilməyəcək axı. İdarə eləyə bilməyəcək sonra. İnsanları bu cür idarə eləmək daha rahatdır. Məsələn, daha tənzim. İnsanlar da tutaq ki, Neyinir bunlar da mentalitet kodunu ləğv eləsin? Mentalitet kodunu onda məsələn, həbsxanalar boşalır, nə qədər namus bir qeyrət cinayətləri var da, boşalır, məhkəmələr işsiz qalır. Gör, nə qədər yəni bu kodu, mən bunu dəfələrlə demişəm, insan kompüterə, təzə kompüterə alanda ona ilk yüklənən proqram hansı olur? Windows. İnsan dünyaya gələndə ona ilk yüklənən proqram hansı proqram? İdeya olur. Allah ideyası. Windows'dan sonra sən ofis proqramları yükləyirsən, iş funksiyaları yerinə yetirir. İnsana da Allah ideyası, insanın Windows'udur. Başlayır sonra din, irq, milliyyətçilik, vətənpərvərlik, mentalitet və belə yüzlərlə proqram yükləyirsən ona və bu proqramlarla cəmiyyət idarə olunur, tənzimlənir. Təsəvvür eləməsən, sən vətənpərvərlik proqramını ləğv elədin cəmiyyətdə. Özə mümkün deyil, 2x2-dir. Məsələn, qabaq maska ilə, metroya maskasız maska ilə girən adama hamı belə, ona bax maska tax. Amma indi maskasız adam görəndə hamı deyir ki, buna bax maska taxılır. Görsən, onun düşüncəni təbliğat vasitəsilə necə yeritdilər. Vətənpərvərlik proqramını da ləğv eləmək və anti-vətənpərvərlik təbliğat aparmaq dövlətin əlindəki olan media resurslarının 2x2-dir. Bir aydan sonra vətən uğrunda döyüşə gedənə pis baxacaqlar. Deyəcəklər, bunun başqaratı ged vətən uğrunda döyüş. Yəni, buna nə var? Amma sən vətənpərvərlik proqramı bu cəmiyyətdən ləğv eləsən, insanlardan ləğv eləsən, gör nə qədər şey olmaq. Bu demək heç müharibə getməyəcək, bu demək silahlar istehsal olunmayacaq, bu demək sülh təşkilatları olmayacaq, bu deməkdir, gör nə qədər şeylər olmayacaq, dünya işsiz gücsüz oturacaq, belə olmur. Və yaxud mentalitet proqramını ləğv etsin, gör nə qədər şeylər olmayacaq, olmur. Bunların hamısı cəmiyyəti idarə eləmək üçün bir üsullardır, yollardır, vasitələrdir. İndi biz kəramət, qoyduq xalqın intellektual səviyyəsini qırağa. Bəs sən öz intellektual səviyyəndən razısan, yoxsa bu mənim əmpikimdə deyirsən? Yox, mən razı deyiləm. Mən bir dəfə yazmışdım ki, özümü, 33 yaşım vardı, 33 yaşlı bir bir neçə xarici dil bilən, dünya informasiyanı ingiliscə əxs eləyən, dünyada nə qədər kitablar oxumuş, intellektual bir ingilis, İspanyacısından özümü üz-üzə qoyuram, onun qarşısında özümü aşıqnami kimi hiss eləyirəm. Yəni, ona bu aşıqnami nə olan problem? Onun qabağında özümü aşıqnami kimi hiss eləyirəm. Yəni, mən bu gündəyəmsə, gör siz nə gündəsiniz, Mən bu gündəyəmsə. Amma mənim bircə şeyə ümidim var ki, yenə heç olmasa onun qabağında aşıq namiq olduğumu bilirəm. Demək, ümid var. Sən
öyrənib gedib ona çata bilərsən intellektinlə və bunun da səbəb gedib ona çata bilməməyin sənə mane olan səbəblər var. Bu da ayrı bir söhbətin olsundur. Bu barədə də danışmaq olar. Yəni mən əlbəttə özümdən razı olsam mən da onda mən olmaram ki, həm insanın ən böyük, yəni yazısını, qələm və fikir adamı, ən böyük və üstün xüsusiyyətlərindən biri onun səmimi şəkildə özündən narazı qalmağıdır. Elgizin proqramında bir şeir oxumuşdu deyə sözü Elgiz kəsmişdi. Bu yazıcılığında, ideyanda nəsə dəyişikliklər olub da yəqin ki, yoxsa hə, o şeiri məsəl üçün yazdığına peşmansanmı, yoxsa o şeirə aid fikirlərinmi dəyişibdi? Mən o fikir o şeir haqqında sənin fikirlərin məni çox maraqlandırır. Bilirsiniz. O şeiri indiki kəramət elə bir şeir yaza bilər. Yazar niyə yazar? Amma bir dənə səmimi bir şey deyim. İnsan. Adam hamının həyatda məsələn hərəkətlər olur da, bir də görürsən, gəlsən bir məclisdə dostlarla otursan, orada elə bir xüsusiyyətin olur, səhər bir peşmançılıq hissi keçirsən, məyusluq hissi keçirsən, 3-5 nəfərin əvzən gelirsən, üzr haqlıq eləyirsən, söhbət bundan da qutarır, unudulur gedir. Mən elə bir hərəkəti tutaşıb durub milyonların gözün qarşısında eləmişəm da, yəni. Amma, tam səmimi deyim. Yəni, məşhur bir söz var, deyir, eləyəni nə bilim nəyin kəsmirlər, görənin gözün çıxar. Sənin efirin, televiziyan əxlaqsızlarla doludur. Əxlaqsızlarla doludur. Ona razı. Sən gəlib orada bir şeir deyib və bu əxlaqsızlığın hardan hara gəldiyini ifadə eləyən bir şeiri deyən adama durub, məsələn, sən əxlaqsız deyib. Bundan ibarət deyib. Özəm, məsələn, bayaq dedim də sizə də. Kontekstdən çıxarılıb. Cəmaatın səbri yoxdur. Oturub bir saatı verişə baxsın. Bir get o verişə başdan bax. Gör ki, o veriş nə tər oldu, söz hardan gəldi, nə cür oldu. Kəramət dəli kimi durduğu yerdə o mikrofonu alıb, o şeiri deyib və mikrofonu qoyub çıxıb getmədi ki. Demək, YouTube-da o şeirin bir variantı indi kimdirsə də. Demək, gör insan nə qədər, yəni, ədalətsiz, yəni, sənə qarşı nə qədər qərəzi ola bilər ki, gör ki, və məni o verişdən qovublar və verişdən mən bir söz deyirəm ki, bu verişə gəldiyimə görə bütün məni tanıyanlardan üzr istəyirəm. Mikrofonu qoyub çıxıram. O hissəni kəsib, o hissə. Sən düz kəsib. Və onu o əlsə. Bax sənin məqsədin nədir? Məsələn, sən bax demək sən gör mənə qarşı. Hansı çeyn metodla məsələn mən orada əslində, o verilişlə bağlı mənə məsəl üçün onlar maraqlı deyil. Mənə yəni sənin ideya tutur. Valla, səmimi deyirəm, mənim romanlarımı oxusanız və görərsiniz ki, yəni kəramət bugün həmin düşüncədədir. Mən dəfələrlə dediyim bir söz var. Azərbaycan hakimiyyətinin də, müxalifətinin də, bu manisların da hamısının çörəyi xalqın cahilliyindən çıxır, savadsızlığından çıxır. Ki, sən deyirsən ki, bu deputatı hakimiyyət seçir, seçkini saxtalaşdırır. Tamam, düz deyirsən, razıyam. Yaxşı, indi gəl sənin seçdiklərinə baxaq da, ay xalq. Sənin seçdiyi müğənni kimdir? Manaf Ağayev. Sən buna qulaq asırsan da, sənin seçdiyin müğənni kimdir? Üzeyir Mehdizadə. Sən buna qulaq asırsan da, sənin seçdiyin adamlar, qəhrəmana çevirdiyin adamlar kimdir? Pərviz Bülbülə, Namiq Qaraçuğurlu. Sən də bunları seçirsən da, sən nə vaxt həqiqi bir sənətkarı qiymətləndirə bilmirsən? Sən nə vaxt həqiqi bir sənətkarın öz dəyərini, zamanında qiymətini verə bilmirsən? Sənin bu hansı, hanıb sənin bu estetik zövqün, hanı sənin bu bədii fəlsəfi dünya görüşün, hanı sənin səviyyən? Problem kimdədir burada? Əlbəttə cəmiyyətdədir problem. Yox, məncə burada problem cəmiyyətdədir. Cəmiyyəti nəyi göstərirlər? Ki, cəmiyyətə nəyi göstərirlər? Tutaq ki, deyək ki, hökum... Göstərməsin, hakimiyyətdir. Yox, məsələn, bir şey deyim də, məsələn, Xoşqədəm Hidayət qızına 3 saat bir efirdə yer vermək. Bu deməkdir ki, o Xoşqədəm Hidayət qızı cəmiyyətə normal şey versə, bu hökumət heç vaxt ona 3 saat yer verməz. Bunu bilirəm. Amma eyni zamanda fikirləşirəm ki, 20-ci əsrin əvvəllərində bu hökumət var idi. Həmin eşşəyin itməyinə görə yasa batan Məhəmməd Həsən əmilərinin, Xudayar bəylərin, nə bilim, boş qutusuna məktub ata bilməyən Novruzəlilərin cəmiyyəti, xalqıyıq da biz. O vaxt boş qutusuna məktub ata bilmirdi, indi seçki qutusuna bulleten ata bilmir. Yəni bu ölkədə 10 milyonlu bir xalqdır. Yəni bunun gedib soruşsan, 10 milyonlu xalqdan gedib soruşsan bulleten nədir?
Bunun neçə milyonu bülüten sözün mənasını bilməyəcək. Ümumiyyətlə bilməyəcək bülüten nədir. Kameranı götürsən, soruşsan bülüten nədir? Ha? Bilməyəcək, mən çəkmə, mən çəkmə, çıxıb gedəcək. Yəni, sən bax buna, yəni, bu cəmiyyətlə necə demokratik bir cəmiyyət quracaqsan, necə seçki keçirəcəksən? Valla Tom Səmi deyirəm, hər də bir dəfə də yazmışdım. Deyirəm, mən hökumətin yerinə olsam, məsələn. Siz deyim, onu bir qanun kimi, yəni, mən yazar kimi, bu kirimi deyir. Məsələn, deputat milli məclis seçkiləri yoxdur. Məsələn, bunun 25-in həqiqətən hökumət qanunla bu əsaslandırırlar da. 25-in hakimiyyət özü təyin edir. 100 nəfər də verər xalqın ixtiyarına ki, gedin seçin. Allah haqqı, ən gicic adamları seçəcək xalq. Ən manaf Ağayev mikrofonu alacaq əlinə, hər kənddə bir ana mahnısı oxuyacaq, cəmaat tökülüb ona səs verəcək. Pərviz Bülbülə hər kənddə bir qafiyə açacaq, cəmaat ona səs verəcək. Yəni, söhbət manafdan, Pərvizdən getmirək, yəni bu ağılda adamlar. Dəb belədir da, məsəl üçün, tutaq ki, Azərbaycanı cəmiyyətə demokratik azad seçki verdinsən. Düzdür. Məsələn, xarici dövlətlər, agentlər, məsələn, Əli Vəli adlı bir agentinə 500,000 pul verəcək ki, get payla cəmaata, otur Azərbaycan parlamentində. Və gedəcək, o da adam başına 100 manat verəcək, heç kimin tanımadı. Bir də gördün, cəmaat qışqırdı, Vəli, Vəli, mən o Vəliyə səs verəcəm. Məsələn, Vəli gəlib deputat olmalıdır. Yəni, bu məntiq. Yəni, bu cəmiyyətində biz hökuməti tənqid edirik, sözümüzü deyirik, bu heç yəni, bu cəmiyyəti başqa cür idarə eləmək mümkün deyil. Necə idarə eləyəcəksən bunlar? Bunlar xoş qədəmi ona görə 3 saat vaxt verirlər ki, məsələn. Bunlar xoş qədəmə baxırlar. Bunlar, indi adamın başı üstə Allah var. Astebiyyədən normal verişlər gedir də, mədəniyyət verişi. Ona kim baxır? Azərbaycan alıb, mən xisas haqqında bir kəlmə, bir söz deyəndə, millət tökülüşür üstümə, məni linç eləyirlər ki, bizim dəyərimizi tənqid edib. Mənim o söyənlərin heç 5%-i o ASTB-də SAS haqqında gedən verişlərə baxmır. Bu da sənin dəyərindir, da get bax. Dübdək dəyərin nə oldu, dilusa, sən heç bilirsən saz nədir. Sazı məndən, dəyərin, qiymətin məndən yaxşı, mən sazı, yəni məndən yaxşı tanıyırsan sən. ASTB-də mədəniyyət Füzuli ilə bağlı verişlər gedir. Azərbaycan klassiklərlə bağlı verişlər gedir. Hansı verişə baxırsan sən? Dünya ədəbiyyatı ilə, mədəniyyətlə bağlı Kamal Abdullah veriş aparır, indi dayanıb deyəsən yazıcı. Sən gedib düşüncən, beynin çatırsan o verişlərə baxa bilir. Ümumiyyətlə həzm eləyəsən, başa düşəsən ki, bu nə deyir? Çatır, yaxşı, yox. Sən elə bu yüngül meyxana şorlarının, nə bilim, yüngül musiqilərin yəni yetişdirdiyi bir cəmiyyətsən, ona görə də ona baxırsan. İndi cəmiyyət şairləri və şairləri fikirlərini, şeirlərini lağa qoyurlar. Fikirlərini təhrif eləyirlər. Səncə bunun səbəbi nədir? Və cəmiyyət bunu belə eləyir. Bunun səbəbi yenə cəmiyyətdir. Necə yəni? Şairlərini lağa qoyurlar. Şairlərini lağa qoyurlar. Fikirlərini belə ciddiyə almırlar da. Yəni bizim siz ölkədə şairlər ciddiyə almırlar. Şəxsən, mən de deyəndim də şair kimi, yazıcı kimi. Şəxsən, məni ciddiyə almırsan, məsəl üçün. Cəmiyyət, məsələn, alma da ciddiyə. Bax, amma sənə bir şey deyim. Mən Facebookda, yəni profilimdə elədir ki, orada çoxlu insanlar izləyir mənim yazılarımı. Və sən oturub bir dənə ağıllı başına mən kənardan baxsan, bax, mənə hər gün nə qədər reklam təklifləri olur. Yalan demirəm ki, yəni olmaq ehtimalı var da, razı var. Hər reqaysa, böyük orada insan izləyicisi var. Bax, mənə deyirlər ki, gəl dur, bax, bir dənə bizim bu loqon qabağında bir dənə şəkil çək, paylaş. Bir dənə paylaşımına görə sənə 500 manat pul veririk. Və su şirkətindən zəng eləyirlər. Bir dənə bizim suyunu orada belə video çək paylaş ki, bu sudan içdim, yaxşıdır. Bir dənə paylaşımı 500 manat. Mən o profildə ayda mən 10,000 manat pul qazanmaq gücüm var. Təkcə. Mən fikirləşərəm ki, mənim nəyimə lazımdır? Bu insanlar sabahlıdır, sabahsızdır. Gidin, neynirsiniz? Elə qoy, sabahsız olsunlar. Mən də reklamdan falan eləyim, özüm üçün yaşayayım, kef eləyim, qəşəb bahalı maşınlar sürüm, balalarım xoşbəxt yaşasın. Nəyimə lazımdır bu millətin dərdi mənə qalıb? Yəni, bunu eləyə bilərəm. Bu bir variant. İkinci variant. İctimai rəyə təsir gücü olan bir adamam. Yəni, Bu ölkədə də bir dəqiqə bir balaca bir statusuna 100 like gələn adam gedir hökumətin harasındansa yapışır orada ayda 3,000, 5,000, 10,000 pul alır başlayır hökuməti tərifləməyə. Mənə... Onlar yəni belə də o pula görə satılanlar, bunlar lazımsız adam var. Ay sağ ol, mənim bunu eləmək imkanım var, əlbəttə var. Yoxsa mənə pul verməzlər. Mən deyə 6-7 minə sən. Ay, yox, necə? Ayda 6-7 minə satarsan, nəyə görsən?
Yox, nə 6-7 min ya ki, evdə verərlər, maşınlarda verərlər, sənə şəraitdə yaradarlar, gedib xidmət edərsən. Deyərsən, qız söymürlər, neyin illər eləsinlər də, mənim nə vecmədir. Ki, Azərbaycanda belə yaşayan adamlar yoxdur. Gedirlər özləri üçün keyflərin sürürlər, ömürdü fikirləşirlər ki, nə şərəf, nə ləyaqət, nə vicdan, onsuz da hamı öləcək, tutar, söhbət bağlanıb çıxıb gedəcək, şərəfli də öləcək, şərəfsiz də öləcək, tutardı getdi. Heç tarixə də etibar yoxdur, tarixə düşməyənə var, Nizami Cəfərovdan asılı şeyddə oturursan, yersən, içirsən, Hüseyin Balamir Ələmov saldı ədəbiyyat tarixinə getdi. Yəni, sənə tarixə də etibar yoxdur. Mən nə düşür ki, mən səndən ötürü bu qədər əsəbləşirəm, bu qədər ürəyim partlayır. Bax, niyə mənim sənə... Axı, mənim özün görürsən ki, hər cür potensial imkanlarım var. Vüsalın sualını mən biraz dəqiqləşdirəm sənə. Səncə, millət, cəmiyyət, Eza Seyidcanın şeirlərinə hazır deyil, yoxsa Eza Seyidcanın özü şeir yazmağa hazır deyil? Valla, tam sənə... Vüsalın baş sualının əsas... Səmimi deyiləm, Eza Seyidcan, Eza Seyidcan, istedadlı bir qadın. İstedadlı bir qadındır. Onun o, belə bir dənə Daşkəsən rayon icra başçısı Əhəd Abiyevə bir verdiyi bir cavabdan görürsən ki, o istedadlı deyir. Əhəd Abiyev buna deyib ki, mən Elza kimi adamlara əl görüşəndə ki, bəlimi yoram. Elza da deyib ki, mən Əhədi harada görsəm, üzündən öpəcəm, bu deyib üzündə üzündə. Yəni, bəstəkar kimi də istedadlı qadındır, qeyri-adi qadındır, onun o başını, o cür saçlarını o cür zəyirəm, məsələn, cəmiyyətin vecinə almamağı, gedib deputatlığa namizədlik verməyi, özü üçün belə, onun rahatlığının, dünya görüşünün, təfəkkürünün rahat, bu cəmat tökülüb onu söhür, göa ki, elə Elzanın çox vecinədir də. Bu tökülü Pərvin Abiyevanı söhürlər, göa elə çox Pərvinin vecinədir də siz. Pərvin sizin söhüşlərinizdən pul qazanır, Pərvin sizin söhüşlərinizdən pul qazanır, ay cahil cəmiyyət. Rıza düşürsən, və o qazandığı pullarını gedib kef eləyir, yaşayır həyatı. Mən sizə bunu izah edə bilmirəm də, yəni yalan danışıram inanırsınız, həqiqəti deyirəm inanmırsınız. Və mənim bu cəmiyyətdə, bax, gedib manistara qoşulub, olaram, o nə şeydir ki, onun Amir Qaraçıqırı bacarır, mən bacarmıram. Yəni mən yoxsa sizin damarınızı bilmirəm, yoxsa sizin düşüncənizə bələd deyiləm, sizdən pul qazana bilmərəm yoxsa. Mənə veriliş aparcılığı təkib edirlər, ən məşhur kanallardan. Gedirsən 3000 manatda maaş təkib... Yox, yəni bu Azərbaycan, hə. 3000 manatda maaş təkib edirlər. Gözəldir. Təsəvvür, yox, pulu bundan qazanmırlar ki, gedirsən oraya verilişdir də, əlimdədir özün üçün. Bir dənə icra bacısını tərifləyirsən orada, göz söz gəldi, düşdü təriflərin. Axşam icra bacısı sənə pul göndərir. Dolanırsan, özün üçün yaşayırsan, kep eləyirsən. Azərbaycanda bütün bu manız tayfası, mənasız, savadsız, yenə köbut deyək, iki eşyənin arpasını böyle bilməyən adamlar, vurma cədvəlin bilməyən adamlardır. Geçsən, soruş, onlardan vurma, 7-9-u neçə eləyir, bilməyəcəklər. Biraz çətin vurma cədvəlindən sual ver, bilməyəcəklər. Bu cür adamlar görünür bu cəmiyyətdə yaxşı yaşamağın, rahat yaşamağın, maddi cəhətdən təminatlı yaşamağın yolu savadsızlıqdır. Çünki cəmiyyətdə savadsızlığa geniş imkanlar var, potensialı ondan ibarətdir. Yəni, mənim əlimdə bu imkanlar ola-ola, ay cəmiyyət, ay cəmiyyət, mən bunu eləmirəm, amma istəyirəm siz küçədə kitab satıram. Mən küçədə kitab satıram, yəni... Utanmaq hissimi özümdə saxlamışam, bir abır həya hissimi özümdə saxlamışam. Məsələn, gedib bir dənə bir məmur haqqında bir normal bir yazı yazaram. Normal bir yazı yazaram. Gedib ondan pul alaram, 10 min manat. Məmur üçün 10 min heç nədir, heç özü də məni görüşmə. Deyərlər, filan bir jurnalistə yazısı, gözəl bir yazı yazıb səndən. Bunu verin ona, çıxsın, geçsin. Bilirsən elə adamla, biz yazarım. Yox, indi 10 mindən yazılır. Hər yazana da vermirlər, gərək qəşəng yazasın, yaxşı yaltaqlanasın. Valla, səmimi deyirəm, mən yaltaqlıq eləsəm, bu istedadımı, potensialımı yaltaqlığa sərf eləsəm. Bütün hökumətdə hamının ağzı açıq qalar ki, biz hələ belə yaltaq görməmişik. Tez bunu deputat eləyin, tez deputat eləyin bunu, tərifləsin bizə. Milli Məclisdə biz bu hökumətin bir tərəfdən mən şey eləyirəm, bunlara da yazığım gəlir. Bu qədər
bunları xəştlər gedir. Həm normal bunları tərifləyən bir adamdır. Elə başa düşürsən. Siyavuş Novruzov. Siyavuş Novruzov Allah vedrənin suyuna ölçür. Açı vedrə suyu vedrə ilə ölçür. Nə bilim ağlına nə gəldi danışır. Ümummilli liderimiz nə bilim nə Allah cənab prezidentimizin canı sağ eləsin. Deyə deyə bütün ömrün kepçində yaşadı da. Yani, artıq bir dənə cümlə yox, artıq bir fikir yox. Bir dünya görüş, təfəkkür, intellekt, heç nə yoxdur da, heç nə yoxdur. Və bunu eləcə Elman Nəsirov. Bax o nə vaxt bir əsaslı, bir argumental bir şəkildə nə vaxt bir çıxışın görmüsən, ancaq gic-gic danışmaqla. Yəni normal bir yaltaqları da yoxdur. Ki, otura bir normal bunları tərifləyə, bir adam da qulaq asa, bir tərifində bir məntiq görə, bir şey görə də. Ona görə deyirəm ki, yəni bu adamlar hamısın, bu cəmiyyət hamısın sənə nə zəmin yaradır? Cəmiyyətin savadsızlığı da. Savadsızlığı zəmin yaradır sənə. Sən normal, məsələn, görmüsən heç bir dənə deputat bu cəmiyyətin savadsızlığından, insanların cahilliyindən danışsın? Yox. Çünki bilir ki, o cəmiyyət savadsız, cahil olmaz, o deputat ola bilməz. Bilir, onu heç vaxt deməz. O ancaq belə deyər, xalq böyük xalqdır, xalq dəyərlidir, xalq nə bilim, hüzurlilər yetişdirib, nizamilər yetişdirib, bizim Koroğlunun nəvəsi, nə bilim, nəyi, nə... Belə-belə şeylərinə gedir, açır, kabinetdə də baxıb gülür, kefin günün görürdür. Bir xalqı kim tənqid edirsə, xalqı kim tənqid edirsə, odur bu xalqı canı yanan, odur bu xalq, Mirzə Cəlilin get bütün yaradıcılığına bax, başdan ayağı xalqı tənqiddən ibarətdir. Eyni zamanda Mirzə Ələkbər Sabirin, odur bu xalqı sevən, odur bu milləti işıqlı günə çıxmağını istəyən. O nəxşi xalq sevgisi nə olacaq şeydir ki, o Şəbnəm Tovuzluda var, Kəramət Böyüçöldə yoxdur. Yəni nədir da, bütün günündə xalqın böyük xalqdır, nə bilim nədir bulan. O nə sevgi ki onda Xoşqədəm Hidayət qızında var, Kəramətdə yoxdur. O nə sevgi ki onda Siyavuş Novruzovda var, Kəramətdə yoxdur. Yazım ki, Kəram, sən də özə yatçı deyirsən. Deyirəm, uşağın Hüseyin Balam Rələmov oxuyur orta məktəbdə. Sən gəlib mənə deyirsən ki, sən də özə yatçı deyirsən. Sən heç xəbərin var, ümumiyyətlə, yatçı nə deyib, dünyadan xəbərin var. O hərdən mən danışıqlarımda belə ləhcə ilə danışıram, eləyirəm. Sonra baxıram, yəni, Azərbaycan ədəbi dilində bilirəm, ədəbi normalarını da bilirəm. Oxumusan da filologiyum. Əlbəttə, filologam. Mən sənin öz ləhcəndə danışıram ki, bəlkə başa düşəksən mən. Bəlkə başa düşəksən. Kərmət, övladlarını xaricdə təhsil almağa göndərəcəksən, yoxsa bizdəki təhsilinlə barışırsan? Tam səmimi deyirəm. Azərbaycan, məsələn üçün, heç bir məmurlardan, heç kim öz balasının gələcəyini Azərbaycanda görmür. Çünki elə bil buranı minalayıblar, vaxt qoyublar ki, filan vaxtı partlayacaq bu ölkə. Hamısı birdən. Hə, ona görə də hamısı ancaq onların gələcəyini ancaq xaricilə bağlayırlar. Xaricilə bağlayırlar. Təbii ki, mən çox istəyərəm ki, mənim övladlarım yaxşı təhsil alsınlar. Və onların ən birinci növbədə mənim ata kimi arzum onların təhsili ilə bağlıdır. Məsələn, sən cəmiyyət qarşısında bir dənə məsuliyyətin var. Məsələn, müəllimsən, sən yaxşı müəllim ol, vəssalam. Mən sən uşağıma yaxşı dərs deyirəm. Qurtardı getdi. Mən neçə dəfə evləndim, neçə dəfə boşandım, neçə dəfə ərə getdi, nə qardı, nə inədim. Bunu sənə nə dəxli var? Mən sinifdə sənin uşağına yaxşı öyrədirəm. Və yaxud mən həkiməm. Yaxşı cərrahım. Sənə yaxşı resept yazıram. Yaxşı müalicə eləyirəm. Mən yazdığım müalicələrlə sağalırsan, həyatı qaydadır. Mən sənə nəyinə lazımdır? Mən getdim məsələn sazı bəyənib bəyənmədim. Əlbəttə, əlbəttə. Ona görə də mən çox istəyirəm ki, məsələn Azərbaycan təhsili, yəni mən övladlarım bu vətəndə, bu torpağa bizdə millilik elə bir çox deyir. Məsələn, mən ha deyirəm belə milləti xalqı cavab bəyənməmək kimi çıxışlar eləyəndə. Amma görürsəm ki, yox, özüm də yəni millətin, xalqın övladıyam. Yəni mümkün deyil. Məsələn, nə qədər bu vətəni, bu ölkəni nə qədər tənqid edirsən, Allah haqqım, məsələn, təsəvvür edə bilirəm ki, mən gedərəm İngiltərədə yaşayım, ürəyim partlayar burdan ötürü. Ürəyim partlayar. Yəni sevirik də vətəni. Sevirsən də, yəni başqa neyiniyəsən, nətər eləyəsən, bunun bu adsəyi də sənindir, dəlisi də sənindir, əclapı, şərəfsizi də sənindir. Bu nətər eləyəsən, neyiniyəsən. Azərbaycanda mənim ümumiyyətlə bu bircə dənə özümü, yəni səmin bir söz deyim, bir dənə özümü qanunların qarşısında məsuliyyət daşıyıram. Qutardı getdi. Nə heç bir şey qarşısında, məsələn, mən məsuliyyət daşımıram. Nə milli mənəvi əxlaqı dəyərlər qarşısında, nə din qarşısında, nə bilim, heç bir şeyin qarşısında, heç bir əxlaqı dəyər plan. Çünki bunlar boş-boş puç əxlaqı dəyər. Sən qanun,
Sən qanuna hörmət eləsən və qanunlarla yaşasan, sən əxlaqi dəyərlərə, sivil əxlaqi dəyərlərə malik bir insan olarsan. Yəni, vəssalam, insan bu dünyaya gəlir, rahat, xoşbəxt yaşamalıdır. Yuvarlaq götəndə sənin 65-70 il ömrün var, 18-ini şursa. Bu nə boyda bir ömürdür ki, bunun hələ bir şəhid olmaq təhlükəsi də olsun. Bunun hələ bu qeyri-adi hadisələri, təbii hadisələri nəzərə almaq. Bunu nə qədəsin qorxu içində yaşayasan, nə qədəsin həyacan içində yaşayasan, bunu nə qədəsin bir tikə çörəyin dalınıza düşə-düşə yaşayasan, məhv oldu, çıxdı, get. Ona görə də əlinizə fürsət düşmüşdən, yəni özünüzü xoşbəxt hiss edin, rahat yaşamaq üçün. Çünki bir də bu dünyaya gəlməyəcəksiniz. Gəlməyəcəksiniz bir də bu dünyaya. İndi söhbət nədən gedir? Bu demək deyil, sən kəraməti təriflədinsə və yaxud kəramətlə oturub bir tikə çörək yedinsə, şeydir, qutardı getdi, ta kəramət sənin haqqında heç tənqid yazmayacaq və yaxud nəsə eləməyəcək. Tərifləyəcək. Boş-boş, Siyavuş Novruzovundan mən o qədər oturub yeyib içmişəm. Doğrudan. Siyavuş Novruzovundan o qədər oturub yeyib içmişəm. Mən yəni, o demək deyil ki, mən işim gücüm atıb. O məşhur Varasqa aləmdə işlənən testi deyil, əsas düz çörəkdir, elə əsas düz çörəkdir. Yəni, sən, mən elə hər oturub durduq yeyib içdiyim adamları tərifləyib və yaxud onları tənqid eləməməyə qalsa da ölkədə araq içmədiyim adam qalmayıb. Görürəm kimi şey tənqid edirsənsə o alınır da onda. Yox, vallahi mən bizdə gedən çatan kimi evə, burdan gedən kimi bizim də haqqımızda sərt tənqid edir. Yo, daha o yani qoy bizə xoş, qoy biraz laqəs. Məqsəd bilirsiniz necə? Məqsədə çevirməməlisən. Yəni sən necə mən də işim gücüm elə ondan bundan tənqid yazmaq deyil ki. Sən bir də qarşına çıxır hadisə, məsəl üçün proses qarşına çıxır və sənə təsir eləyir, onu götürüb yazırsan. Yoxsa sən özü onu yazmağa zorlasan. Alınmır. Mən valla mən dəfələr o deyirlər ki, hakimiyyətin içində o qədər adamlar var, ciddi-ciddi ən yüksək vəzifədə olur. Onlar mənim xətrimi çox istəyirlər və yazılarımı oxuyurlar. Ölkədə bu hakimiyyətə ən müxalif bir, hətta deyirlər, radikallar deyirlər, cəhbəçilər var. Cəhbəçilərlə otururam, yeyirəm, içirəm, onun hamısı da şəxsə də belə Facebookda da mənim dostluğumdadır. Yapçılardan dostluğumda nə qədər və şəxsi münasibətim olur. Dünən yol sırağa gün Yeni Azərbaycan Partiyasından uşaqlar yeyib içəndə mənə zəng eləmişdilər. Telefonda danışırdıq. Nə var, nə yox olar falan dedim. Mənim dediyim sözə gülürlər ki, deyir, ləzzət elədi. Yazmışdım ki, yapçılar öz aralarında düz danışan adama müxalifətçi kimi baxırlar. yəni, mən strateji cəhətdən bu cəmiyyətin elə bir yerində dayanmışam ki, oradan müxalifətdə, oradan iqtidarda hamısı şey kimi belə ocumun 20 yan varsa o hər rəf o ocumun içində görünür. O biri mənə bir dəfə sual vermiş, Kamil, bu nətər adamsan sən? Yapçılarla da oturub yeyib içirsən, cəhbətçilərlə də oturub yeyib içirsən. Bu nə deməkdir? Dedim, bu deməkdir ki, hamımız boş-boş işlərlə məşğulsuz. Yəni, boş-boş işlərlə məşğulsuz. Özünüz də bilirsiniz bunu. Əlbəttə, özünüz də bilirsiniz. Də, məsələn, Rauf Arifoğlu satqın deyirlər, mən də dəfələrlə demişəm, əqidəsini dəyişibsə. Qardaş, bu adamın bir tərəfdən baxanda öz məntiqinə görə özünə bəraət qazandırmaq haqqı da vardır. Deyir, qardaş, mən ömrümün 15 ilini siyasi mübarizəyə həsr elədim. Həqiqi siyasi mübarizə apardım, düzdür. Baxdım ki, ömür gedir, ailə, uşaq, represiyalar, həbs olunuram, qəzetimi əlimdən alırlar, neyinirlər. Arxımda da xalq yox, adam yox. Mən niyə bu insanların uğrunda öz haqqını, hüququnu bilməyən, müti, öz haqqını, hüququnu dilə gətirə bilməyən adamların uğrunda mən niyə həyatımı məhv eləməliyəm? Niyə də? Eyni zamanda İlqar Məmmədov. Getdi sənin üçün həqiqi bir siyasi mübarizə aparan bir adam oldu. Da 6 il türmədə ömrünü 6 ilin belə verdi. Baxdı ki, siz də qımıldanmışsınız. Getdi danışıqlara, diyaloglara, dedi ki, getsin hər şey, aynən, məndə bu da bir şey. Yəni, onların da öz bəraətləri var, özünə. Səmimi bir məclisdə oturanda, bu cür şeylərlə özlərinə bəraət qazandırırlar. İndi çıxışda zadda deyirlər, bu siyasi gedişdir, nəvim yox, mən əqidəmi dəyişməmişəm, nə bilim, nəsə. Onu belə cəmaat üçün deyirlər. Efir başdan ayağa yalandır da. Adamın hətta bayaq bir mədəyət ki, efirdə kök görür. Sən deyirəm, efirdə nəyin ki, danışdıqlarını, hətta görüntün də yalandır. Yəni, bunlarla hansı dildə danışacaqsan, nə söhbət eləyəcəksən, bunlara nə tər baş salacaqsan ki, bunlara Mirzə Cəlil kimdir, nə tər baş salacaqsan Üzeyir Hacıbəyov kimdir, Qara Qarayı kimdir, Haqverdiyev kimdir, hələ dünya ədəbiyyatından, mədəniyyətindən danışmıram.
Və cəmiyyət bu şəkildə idarə olunur. Ona görə də Azərbaycan dəfələrlə demişəm. Azərbaycanda bir yalçını yaltaq eləyən, yaltaq eləyən hakimiyyət deyil. Xalqın kitaba bina bir canı deyil. Şeydən danışdı, Üzeyir Hacıbəyevdən, Qara Qarayevdən falan danışdı. Sual yadıma düşdü ki, sənin aşıq namiqdə problemi var. Mən sənə Qara Qarayevdən danışıram, Üzeyir Hacıbəyevdən danışıram. Sən mənə aşıq namiqdə sual yadıma. Bu Azərbaycan xalqısın. Aşıq namiq, mən həmin o xalqın, şəxsən mənim o xalqım. Aşıq namiqdə problemi nə idi? Çünki Üzeyir Hacıbəyevdən problemin yoxdur da, sən ola da bilməz. Ona görə mən problemin ola adamdan sual. Aşıq namiq, aşıq namiq. Mənim aşıq namiqdən heç bir problemim yoxdur. Aşıq Namiq Azərbaycanda savadsızlığın, cahilliyin, nadanlığın ümumiləşmiş bir obrazdır. Mən orada aşıq deyirəm. Görürsən, aşıq yazanda hamı elə bilir, Aşıq Namiqi nəzərdə tuturam. Yox, bu savadsızlığın, cahilliyin ümumiləşmiş bir obrazıdır. Sən obrazında aşıq. Xalamın əri obrazım var, aşıq obrazım var, tez-tez yazırım. Can, mən xalamın əri yazanda elə bilirlər ki, can, mən elə xalamın əri nəzərdə tuturam. Xalamın əri obrazı var Azərbaycanda. Azərbaycan yəni o düşüncəyə o 100 minlərlə, milyonlarla adamı yığ, xalamın əri obrazıdır. Məsələn, sevgi, məsələn, o hansı obrazdır, hansı düşüncənin adamıdır? Ta ki, bellidir. Uşağına deyir, sənə demirəm ki, sevmə, sev. Amma valideyn kimi deyir, onu sev. Bu sözdür. Yəni, bu düşüncənin obrazıdır. Yəni, gör, bunun sevgi haqqında düşüncəsi elə bir yəni, səviyyədədir ki, yəni, istədiyin adamı sevə və sevməyə bilərsən. Bu sənin əlindədir, yəni iradəndədir. Ha, sevgi sənin üçün nədir? Sevgi edirsən, gedib ən alçaq, şərəfsiz bir adama vurula bilirsən. Sevə bilirsən. Və yaxud ən əxlaqsız bir qadını gedib sevə bilirsən. Yəni, bu sevgi sənin əlində olan bir şey deyil ki, bu prosesdir, baş verir. Necə aşıq namik. Gətiblə ona verir, stad veriblər orada. Gör, o nə qədər vulqar bir adamdır, nə qədər İqbar belə, bunun danışığına bax, bunun o səs yazısı yayılmışdı, 10 bin man rüşvət ver, nə bilim, 300-ün bəri başdan alacam, nə bilim, nə bunun danışığına bax, bunun özünə bax, bunun sazına bax və mənim xalqımın, millətimin, dövlətimin televiziyasında veriş aparana bax. Sus, yəni, bax, bu deyə məsələ, mənim aşıq namıqla nə işim var? Sən elə Okaberi deyil, yəni Okaberi yazır, o adam yazır. Mən, açığı deyim ki, tam səmimi deyirəm. Bilmirəm, bu da mənim nadanlığımdır. O Murad Arifin verişinə qədər mən Okaber adlı adam tanımırdım. Repdan falan, bilmirəm var. Orada o reperlər deyə bilər ki, can, mən məqsədli şəkildə bunlara nəsə fikirlər, tənqid edirəm falan. Valla dəfələrlə o Murad Arifə dedim ki, ay Murad, mən yəni, fikir bildirə bilmirəm də bu replə bağlı. Dirəşdi mahnını qoydu ki, yox bir dənə sözdür, bir dənə sözdür. Axırda da dedim, qoy görək də qulaq asın və fikirlərimi dedim. Yola verdin, qoy görək. Ədə bir qoy görək, nə deyim, da Murad canımdan aralansın, neyiniyim? Axırda dedim, təzdəndən bunlar gördüm orada birinəm, belə söhür, bir elə söhür. Söhür, sən söhür. Keçən dəfə yazmışdım. Eləyəm, biri mənə söhüb ağzına gələn yazıb jurnalist. Mənə qayıdıb yazır ki, mən niyə cavab verməyim? Deyirəm, ömür o qədər uzun deyil ki, orada sənə vaxt olsun. Sənə vaxt ayırım mən orada. Söhürsən, git söhü də. Yəni, söhüş nədir sən? Mənim üçün bir dənə prinsip var, ədalətli prinsip. Yəni, sən bir adamın şəkilinin üstə peysər yazıb paylaşmaqla, adam peysər olursa, bütün hamımızın şəkilimiz bir-birimizin əlindədir. Götürək bir bucdan tutmaq, ona peysər yazsın bunu. Nə demək? Ümumiyyət peysər nə deməkdir? Nədir? Şey barədə danışsın, nə deyəsən? Kamil Zeynalı barəsən. Hə də, amma məsələn, sən mənim, mən yazmışdım ki, Kamil, bəs sən mənə peysər deyirsən, mən sənə amma peysər demirəm də. Çünki mən sənin ailənin yaxınlarını tanımıram. Deyirəm, birdən sənə peysər deyirəm, peysər olmasın, onda məcburam özüm peysər olum da. Yəni, məsələn, niyə ümumiyyətlə, birinə var yox söhüş söymək, müharibədə mülkə əhaliyə ateş açmaq kimi bir şeydir. Elə bil, biz ermənilərlə Qarabağda döyüşürük, onlar Gəncəyə raket atır, uşaqlar qırılır. Sən mən burada söhbət edirəm, mübahisə edirəm, sən mənim var yoxumu söhürsən. Mənim var yoxum da kimdir? Anamdır, bacımdır, yoldaşımdır. Bunlar da bütün gün evdə dolma pişirirlər. Yəni, bunların nə günahı var? Bu mülkə əhalidir. Bu, artıq sənin yəni, düzgün bir adam olmağın qənaətinə gəlinir ki, sən durdun, onları niyə söhürsən, niyə təqqir edirsən? Yəni, nə sözüm var, hətta söhüş də söhə bilərsən, çox mu özümə söhüdə? Yəni, bu kimisə var yoxun söhmək nə deməkdir?
Yani ne demekdir? Mesela laf həqiqətən o söyüşə layiq olsa belə yenə də söymək düzgün deyil. Yani söyüş ritorikası, çünkü sənin savadsızlığını, sənin cahilliyini, ne bileyim, ne kadar adamlar mənə yazıb ki, bəs kera, şeylə, Şami Zeynalı hoşum çağır, biz də gələk, deyirəm, işiniz gücünüz yoxdur, mən bu razboşikəm, yaxşı adamım, bir avrçı kimi, bir adam yığ, o ora bir adam yığsın, bu bunu döysün, sonra o xalası oğlu gəlsin, bu da bunun xalası oğlunu döysün. Bu bir avrçılıqdır, yani sən niyə söyüşsün, niyə təqqir edirsin? Atası bilinmiyor. Yani ben yazığın atasından başka ne? Neye bilinir ki? Bu ne demek? Yazım ki, ay atası bilinmiyor. Bu ne demek? Ben bir de öyle bir bilinen bir şeyim var. O da atamdı. Da başka ne? Ne diyeyim? Böyle kalan absürt bir şey. Stand-upçılar bunlar mütüdüler. Əsasən qorxaqdılar. Plus da çıxdıqları tribuna dövlət televiziyasıdır və dövlətdən asılı televiziyalardır. Bunlar siyasətə falan girə bilməzdər. Ancaq nə istəsə eləyirlər. Nəm qaynan obrazı yaradırlar. Nəm yastıq zad doldururlar. Rafael Coşku, nəm qadın paltarı geyinirlər. Belə yer işi ilə arxalarına yastıq qoyurlar. Belə şeylərlə, belə düşük səviyyəsiz şeylərlə güldürürlər cam. Amma bunların bir bağlaca seyirlər yoxdur. O vaxt Parniz Bakı icazəli şəkildə çıxmışdı. Siyasəti falan tənqid eləyə bilirdi. Heydər Əliyev oturub zalda, onlar da o tənqid eləyir, gülür. Yəni icazəli bir tənqiddir. İndi o bütün oğullar qorxusundan heç bunu eləyə bilməzlər, icazə verilməz. Amma doğrudan da həqiqə azad bir efirlərdə bir tribuna varmı ki, biz gedək orada stand-up deyək və adamları daha səviyyəli şeylərə güldürək, özlərinə güldürək. Mümkün deyil ki, qoymazlar. Ancaq get, nə bilim, qaynanaya gülsün, nə bilim, gəlinə gülsün, nə bilim, neynəsin, nə varsın, o həyatsız bir gəlin obrazı yaratsınlar və ya toy bir qaynana obrazı yaratsınlar. Ancaq güclərim buna çatır. Mənim dostum Fərdanın da, Elməddinin də, Rafailin də, Coşkunun da hamısının. İndi mənə stand-up dəvət edirlər, verilişlərində adını çəkmirəm, kanallar. Deyirlər, bə, deyə... Çəkə bilərsən. Yox, əlbəttə çəkə bilərim. Deyirəm, qardaş, mən yani ne edeceksin? Sen mənə orada gətirib yazıcı adamam. Mən gedim de orada qaynanadan, gəlindən falan məişət söhbətləri eləyəcəm. Məni hörmətdən, nüfuzdan salacaqsan. Yəni bu standı. Üstəm deyəm sən istəyəm. Mənə normal bir tribuna versən, gəlim danışım necə lazımdır. Hə, problem deyil. Yoxsa mən nə şey edirsən? Sən ictimai televiziya zəng gəlib verişə çağır. Deyirəm, mən nə verişə çağırsam? Mən dediklərimin orada sən 90%-ni verə bilməyəcəksin. Kəsəcəksən, baxan da deyəcək ki, bu kəramət budur. Bu nə danışa bilmir. Mən elə, bırış, elə verişlərə çağırırlar məni, danışıram. Bunu nə tərkəsi montaj edirlərsə, baxanda elə bilirəm mən yapın üzvüyəm. Allah haqqa. Orada kanallarda montaj olurlar, yapıcıdır. Hə da, elə özümə baxıram, elə bilir Elman Nəsirov danışır da, başa düşsən. Yəni, nə tər montaj edirlər bunu, ağzımdan da söz çıxır özdə. Bu nə tər, buranı gətirlər, oraya elə qoyurlar ki, məsələn, qalırsan belə ki, bu nədir, bunu nətər elədilər bunlar. Ona görə də qəti şəkildə getmirəm o verişlərə.